2022-ci ilin may ayında ilk dəfə olaraq Texnofest Azərbaycan, Aerokosmik və Texnologiya Festivalı keçiriləcək. Azərbaycanda Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin təşkilatçılığı ilə baş tutacaq Texnofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalına dair Bakıda keçirilən mətbuat konfransında Texnofest Müşahidə Şurasının sədri və Türkiyə Texnologiya Komandası Vəqfinin rəhbəri Səlcuq Bayraqdar deyib ki, Türkiyənin bir çox bölgəsində Texnofest festivalını təşkil etdikdən sonra xarici ölkələrdən təkliflər gəlməyə başlayıb. Onlar da ilk olaraq bu festivalı Azərbaycanda gerçəkləşdirmək qərarına gəliblər. Bəs bu festivalın keçirilməsinin Azərbaycan üçün hansı önəmi var? Məsələnin belə deyək, daha üstün bir cəhəti isə gələcəkdə bu festivalın Qarabağ ərazisində, bəlkə də Şuşada və ya Ağdamda keçirilməsi də uyğun ola bilər. Məsələn, Ağdamdakı sənaye parkı yaradılır, bilirsiniz. O sənaye parkında həm belə deyək, müasir vasitələr istehsal edən şirkətlərin yerləşməsi, həm də belə festivalların keçirilməsi bəlkə də daha uyğun olacaq. Şuşanın tarixi əhəmiyyətini nəzərə alsaq, orada sənaye obyektlərinin çox olmayacağı, bəlkə də heç olmayacağı bəllidir. Amma Ağdamın məhz sənaye parkına malik olması belə müdafiə sənayesi ilə bağlı, müasir texnologiyalarla bağlı festivalların, tədbirlərin Ağdamda keçirilməsini daha doğru hesab edə bilərəm. Texnofest istənilən halda harada keçirilməsindən asılı olmayaraq, əsas məqsədi ondan ibarətdir ki, Azərbaycan gənclərinin müasir və innovativ texnologiyalara maraqlarını daha da artırsınlar. Digər tərəfdən bu Texnofestdə həm də hərbi və mülki eyni zamanda da universal platformalı müasir vasitələrin, o cümlədən pilotsuz vasitələrin, kənd təsərrüfatında istifadə olunacaq dronların və s. çox sayda bunları saymaqla bitməz. Həmin vasitələrin Azərbaycan gəncləri tərəfindən, belə deyək, mənimsənilməsi üçün münbit bir şərait yaratsınlar. Mənə gənclərimiz arasından müraciət edənlər olmuşdu. Ola bilsin ki, bəzilərinin təklifləri tam mənada yenilik deyildi. Amma bəzi təkliflər ilk dəfə idi mənə yönlənilirdi. Mən də öz əlaqələrimdən istifadə edərək həmin gəncləri Müdafiə Sənayesi Nazirinin müvafiq qurumları, müvafiq idarələri ilə əlaqələndirilib bu məsələlərdə onlara yardımcı olmasına vəsil olmuşam. O baxımdan da bilirəm ki, dəqiq bilirəm ki, Azərbaycanda bu kimi festivallarda iştirak edəcək, oraya layihələr təqdim edə biləcək potensialımız mövcud. Digər tərəfdən isə Azərbaycan elə bir regionda yerləşib ki, biz zəif orduya, zəif silaha, zəif müdafiə sənayesinə malik ola bilmərik. Biz davamlı olaraq regionda liderliyimizi qorumalı, hətta bunun miqyasını bir qədər də genişləndirmək məcburiyyətindəyik. Bu baxımdan Texnofest Azərbaycan üçün, Azərbaycanın müdafiə sənayesi üçün, Azərbaycanda müasir texnologiyaların mənimsənilməsi üçün çox vacib və əhəmiyyətli bir platformadır. İlk dəfə Azərbaycanda keçirilir, xeyirli uğurlu olsun. İnşallah bu da Azərbaycan burada öz potensialını nəyə qadir olduğunu bir daha dünya ictimaiyyətinə daha geniş bir şəkildə nümayiş etdirəcəyinə tam əminəm. Festivalın keçirilməsində əsas məqsəd aviasiya, kosmik sənaye, rəqəmsal iqtisadiyyat və ətraf mühitin qorunması kimi sahələrin gənclər arasında təbliği, bu sahələrdə sahibkarlığın təşviq edilməsi, festival çərçivəsində təşkil olunan yarışlar vasitəsilə yenitmə və gənclərin bilik və bacarıqlarının üzə çıxarılması, eləcə də yeni texnologiyaların geniş ictimaiyyətə təqdim olunmasıdır. Ekspertlər bildirir ki, bu cür layihələr gənc startapçıların inkişafına böyük köməklik göstərir, ideyaların reallaşmasına şərait yaradır. Mən Azərbaycan Dövlət Neft və Sənaye Üniversitesində oxuyuram 3-cü kursda. Texnofestdə yəni biz bir komanda yaratmışıq, Texnofestdə iştirak edəcəyik may ayında. İndi 17-si biz dəqiqləşdirməliyik planlarımızı, proyektin planlarını və təqdim etməliyik ki, bizi qəbul edəcək eləmi festivala ya yox. Əsas məqsəd məncə festivalın, yəni biz təcrübə oradan qazanacaq, hansı bir proyekt üzərində işləyib və başqa bir
bacarıqlı gənclərlə tanış olacaq və ondan sonra onların bir yerdə nəyisi üstündə məsəl üçün işləyə bilərik. Özünüzü təqdim etmək üçün və beləsinə festivallar gənclərin texnologiyayla məşğul olmağın yeni bir şeylərlə, yeni bir şeylər ixtira etməyə motivasiya edir. Səlcuq Bayraqdar festivalla bağlı mətbuatı açıqlamasında bildirib ki, 17 fevrala qədər hər kəs öz qrupunu yaradaraq bu festivala daxil ola bilər. O gəncləri gələcəyin güclü Azərbaycanın qurulmasında iştirakə dəvət edib. Xanım Xatun, Sahib Məmmədli, Akif Şıxkərimli, Yenilik gündəli bilgi paylaşımı üçün.